uşaqdır. Anası da rəhmətə gedib, atası da rəhmətə gedib, özü də cavan yaşında rəhmətə getdi. Nə demək olar, həyatın belə oldu. Nahidin özü elə sizi kimi bu işlərlə məşğul olurdu. Konsert təşkil edirdi. Vaxtı ikən o da video çəkilişlər aparır. Son zamanlar ancaq konsert təşkilatçılığını edirdi, konsertləri təşkil edirdi. Son zamanlar o biraz ürəyindən narahatçılıq keçirdi. Çox müalicə olundu, stent qoyuldu. Ancaq bunlar Onda nəsə bir hiss eləyirdim. Əgər yadınızdasa, Novruz şənliyində bu cırtdan idi. Şəkillərdə də görürsünüz. Cırtdan paltarı geyinmişdi. Bütün keçirdiyimiz tədbirlərdə iştirak eləyirdi. Keçirdiyimiz tədbirlərdə həmişə elə bir aktyor kimi özünü göstərirdi. Əvvəldən elə mən onda o istedadı hiss eləmişdim ki, bu istedad onlarda var, onda var. Ümumiyyətlə sinifdə istedadlı uşaqlar çox idi, tədbirlərdə çox fəal iştirak edirdilər. Mənim yadınızdasa, əgər mənim imtahanım idi, o vaxtı testlər yox idi da, bilirsiniz, şifa imtahanı idi. Allah rəhmət eləsin, Əlövsət müəllimlə direktorumuz imtahan götürürdük. Onda icazə vermirdilər, nə çəkilmək, video kamerayla gəlirdi. Onda kamerada elə çox yox idi. O hardansa bir kamera gətirdi, çəkmək istirdi. Baxdı üzümə, dedi, müəllimə, mən çəkmək istəyirəm, Əlövsət müəllim icazə verəcək görəsən. Dedim, sən gətir yenə, mən Əlövsət müəllimdən icazə alacam. Yadınızda da yəqin ki, bəli. Hə, gətirdi. Mənə Əlövsət müəllimə deyim, Əlövsət müəllim, sizdən bir xahişim var. Deyim, müəllimə, buyur. Dedim, bəs imtahanı çəkdirmək, Nahid imtahanı çəkmək istəyir. Nahid elə mənim uşaqlarımla birlikdə oynayıblar. Nə bilim, hər cür Nahidin uşaqlıqdan da bir xüsusiyyəti var idi ki, həmişə veriliş hazırlamağı xoşlayırdı. Elə bil onun o niyyəti apardı, onu oralara çıxartdı. Götürürdü belənçi publik olurdu keçmişdə. O publiki kəsirdi, belə intervyu götürürdü ki, danışım. O istəyi onu apardı, televizora çıxartdı. Televizorda da yaxşı dostları var idi olmaqla. Həmişə gələndə də bizə gəlirdi. Nahid elə bil ki, Elnuri ilə bir sinifdə oxuyub.
Hər ikisi bir-birini sevib, istəyib, ailə qurublar. Şükür Allaha qurduğu ailədə pis ailə olmayıb. Həmişə yaxşı ailə olub, fəxrli ailə olub, belə qürur verici ailə olub, daha doğrusu istəkli ailə olub. Bir-birində həmişə başa düşüblər. Amma Nahidin bir mənfi xüsusiyyəti var idi. O da onun tələskənliyi idi. Tələsirdi ki, hər şey tez olsun. Xarakterə qalanda həm şən idi, həm belə istəyirdi ki, hər şey yaxşı olsun Nahid. Həm də özü yaraşıqlı idi. Hamımız çox istəyirdi. Nahidi hələ hamımız çox istəyirdi. Deməli, müəllimənin dediyi kimi Nahid həqiqətən bizim sinif yoldaşımız olub. Düzdür, mən 8-ə qədər oxumuşuq. Elbruzla biz 8-ə qədər oxumuşuq. Ancaq yaxşı xatirələrimiz olub, dostluğumuz olub və sonra xaricdən o müğənnilər zəddə gəldi. Mən o vaxtı restoranda işləyirdim. Münasibətimiz çox güclü olub. Yəni zəngləşmişik, görüşmüşük, oturmuşuq. Həqiqətən də fəxr edirdim Nahidlə. Və bu verilişi hazırlayan Nahidə. Sağ ol Nahid. Mən çox xahiş edirəm. Mənim bu sözümü ola bilər kəsə bilərsiniz. İstəmirəm kəsəsiniz. Çünki hər oğulun işi deyir ki, bu yolu davam etdirsin. Nahidin 3 balası var. Böyük qızı Allah xoşbəxt eləsin, ailə həyatı qurub. İkinci oğludur, oğlu indi hərbi xidmətdədir. Bu yaxınlarda gəlmişdi. Allah üzünə aləsin, gəldi, görük ki, burada yaxşı qulluq, xidmət edir. Bir də balaca qızdır. Duruyup gözyaşım benim, daha silsem silmezsin de. Bir hatire kaldı sende, gözümlerim saçında de. Bu eş bitti sen derdinle. Daha sen olmaz. 11 illik bir parti arxasında əyləşdiyimiz Nahidin xatırlama günümüzdür. Nahid həqiqətən müəlliməmizin də qeyd elədiyi kimi çox yaxşı bir oğlan idi. Onun haqqında danışmaq yəni çox çətindir. Onun itkisi hamımıza çox pis təsir elədi. Bugün elə bir təzədən biz onu yenidən itirdik. Hamı pis oldu. Çünki Nahidin yaşı o dünyasını dəyişəndən sonra 40 yaş oldu. Cavan idi. Hər tərəfli uşaq idi. Arzuları var idi. O arzuları qaldı naçam. Heç birini yerinə yetirə bilmədi. Nahidin arzuları tükənməz idi. Çox çətindir bizim üçün danışmaq. Nahid bizimlə 11 il sinif yoldaşı olub. Həm biz sinifimizdə bacı-qardaş kimi olmuşuq. Biz 84-cü ildə məktəbə qədəm qoymuşuq 1-ci sinifə. 4-cü sinifdən bizim Şamma müəlliməmiz, sinif rəhbərimiz olub. Nahid ziyalı ailədə böyüsə də heç vaxt özünü yüksək tutmurdu. Sinifdə eyni şagirdlərlə ünsiyyət. Oxuyub, biz ondan narazılığımız olmuyor bir sinif yoldaşı kimi. Bütün tədbirlərdə iştirak edib, fəal, müəllimə də qeyd elədi. Dərsini də normal səviyyədə oxuyub, yoldaşlığı da pis olmayıb. Hətta bir yerdə şəkillərimiz də var.
Allah rəhmət eləsin. Yəni çox çətindir o barədə danışmaq, çox sözlərlə danışmaq olar. Təəssüf, Allahın qədəri, həyatdır da. Yəni biz bilmirik ki, nə qədər yaşayacağıq. Nahidə də o ömür qismət oldu, amma çox dolu bir ömür yaşadı həqiqətən. Necə deyərlər, həyat yolu çox enişli, yoxuşlu, rəngarəng oldu. Sonradan o çəkilişə mən baxdım. Mənə verdi kasetlər idi, böyük kasetlər idi onda. Çəkilişə baxdım. Nahid haqqında mən inan danışmaq mənə çox çətindir, çox çətindir. Onun anası Mahirə müəllimə, bizim məktəbimizin müəllimi, coğrafiya müəllimidir, sonra dərs sistem müdiri oldu. Çox ağıllı, çox tərbiyəli bir şagird idi. Özünü harda, necə aparmaq qaydalarını da bilirdi. Çox hayf. Nahid gözəl insan olub, dostumuz olub, aktiv şagird olub, fəal olub, elə uşaqlıqdan yaxşı oxuyan olub. Sonra yollarımız ayrılıb, onun dayda ulduzları parlayır. Nahid ölkədə tanınmış bir oğlan oldu. Üç ulduzların Tokyo'ya gətirdi, müğənilər çalışmaya başladı. Baba Nahid, iyi ki doğdun. Tüm konserlerin için çok teşekkür ederim. Happy birthday to you. Happy birthday Nahid. Merhaba Nahit, umarım iyisin. Doğum günün kutlu olsun. Nice mutlu, sağlıklı ve daha heyecanlı senelere inşallah. Happy birthday to you. Hoşça kal. Nahid mən doğru qardaşım olub, Allah rəhmət eləsin. Dünyadan tez getdi. Biraz xəstəliyinə əlaqədar və xəstəliyinə əlaqədar yerdən qalxırdı. Uşaqlarımız evdən ayrı olmuş. Bir var, iki qardaş olmuş. Qardaşlıqın yolunda dost olmuş. Xəstəliyi bir neçə ay çəkdi, 2 il çəkdi xəstəliyi. Məmişdən dedim, baba, xəstəxanada bir yanında olmuşam səhərdə. Akşam saatları idi. Vəziyyəti pisləşdi. Və xəstəxanada da keçindi. Səhərsin gətirdi qayına. Axşam gətirdi qayına. Səhərsi ayın noyabrın 1 günü dəfn oldu. Bugün xatirələr bizi bir insanın həyatına aparır. Nahid Emirova artıq aramızda olmasa da, onu sevən insanların qəlbində yaşayır. Həyat davam edir, amma yaxşı insanların xatirəsi heç vaxt silinmir. Ruhu şad olsun.